2021-ci ilin dövlət büdcəsinə Qarabağ büdcəsi kimi baxırıq. Bunu bugün Milli Məclisin plenar iclasında gələn ilin büdcə zərfinin müzakirəsi zamanı millət vəkili Sabir Rüstəmxanlı deyib. Bildirib ki, Azərbaycan ordusu 44 günlük vətən müharibəsində qələbə çalıb, ərazi bütövlüyümüz təmin olunub. İndi də sıra Azərbaycanın qurucular ordusundadır. Qarabağın ümumi baş planı hazırlanmalı, torpaqlar minalardan təmizlənməli və millət geri dönməlidir. Vətən üçün bu qədər qəhrəmanlıqla və ləyaqətlə həyatını qurban verən, oğulları yetişdirən millətin də haqqı ləyaqətli bir cəmiyyətdə yaşamaqdır. Yüksək insani münasibətlər, qarşılıqlı saygı və sevgi, qanunlara hörmət, ədalət və düzgünlük mühiti hökm sürməlidir. Bu şəraitin yaradılmasının əsas yükü hökumət üzvlərinin çiyninə düşür. Yeni ildə əhalinin sosial müdafiəsinə xüsusi diqqət verilməlidir. Şəhid ailələrinə, qazilərə, müharibə əhlilərinə, dövlətin qarşısının xırda məmurlar tərəfindən kölgələnməsinə qətiyyən yol verilməz və belə halların qarşısı sərt şəkildə alınmalıdır.